Salamlar, saygılar aziz izleyicilerimiz. Her vaxtınız xeyirli olsun. Bir daha sizin evlerinize yeni mozuyla qonaq gəlmişik. Bugünkü verilişimizin qonağı Sayın Doktor Mahmud Ali Bey Çehriqani. Bilirsiniz ki, illər boyudur ki, Azərbaycan Milli Hərəkətində birinci ad desək, Sayın Doktor Bey'in adı gələr və bu vasitə ilə bizim Skype vasitəsilə dəvətimizi qəbul edib televiziyonumuza qonaq gəlib və sizlərin suallarınızı, bizlərin suallarını, hərəkətdə olan mövzuların suallarına cavab verdiyi üçün təşəkkür edirik. Öncə Döktür bəy, sizə salamlayırıq və millətimizlə, izləyicilərimizlə də sizin salamlaşmanız varsa buyurun. Əleyküm səlam, əziz və möhtərəm, əziz İlyar bəy. Mən də sizə və sizin timiniz vasitəsilə bütün hərəkətçilərimizə, millətçi hərəkətçilərimizə və məzlum millətimizə ən səmimi və sevgi dolu saygılarımı və salamlarımı təqdim edirəm. Buyurun. Çox sağ olasınız. Sayın Döktür bəy, mən istəyirəm mövzunu bu seri biraz səmimi danışam və bəzən ola bilər ki, bizim izləyicilərimiz bilərlər, bilməmiş olmazlar. Amma bir sənət kimi, bir bəlgə kimi bizim bu müsahibəmiz qalsın ki, çoxları bəzi sözlər danışırlar ki, sizin dilinizdən eşitməyimiz hər şeydən yaxşıdır. Bilirsiniz ki, İran İnqilab İslamı 1357 ya 1979 miladidə İran coğrafiyasında bütün millətlərin iştirakı ilə yaranıbdır. Sualım sizdən budur ki, o zaman sizin neçə yaşınız var idi, nə iş ilə məşğul idiniz və o zamanlar məsləkiniz nə idi, millətimizlə ya oradakı olan dövlətlə filanla bir bağız var idi, yox idi. Öz dilinizdən bu səmimi bizim izləyicilərimizə anlatasınız. Buyurun. Təşəkkür edirəm. Çox önəmli bir soru verdiniz, sual elədiniz, əziz İlyar bəy. Zamanım nə qədəndir bu suala mən yanıtlamaq? 10 dəqiqə can ki, biografi kimi olsun. Çalışarıq ki, 8 dəqiqə, maksimum 12 dəqiqə bunu bitirək. Baxınız, əziz İlyar bəy, tarix gerçəklərin aynasıdır. Tamam, tarixi təhrif eləmək olmaz. Olar, amma bu təhrif gec-tez ortaya çıxar və o həqiqətlərin üstünü çamurlayan, palçıqlayan bir təhrifçi kimi, yalancı kimi tarixdə qalar. Amma gerçəklər hər halükarda biraz gec də olsa ortaya çıxar. Ona görə dəqiqən həqiqətləri, o var olanları, keçmişimizdə onlar ki, bizim təcrübəmizdir, bizim keçmişimizdir, bizim tariximizdir. Onlara dəqiq toxunmaq gözəldir və millətimiz də bunları bilməlidir. Mən, əziz İlyar bəy, mən 1336-nın son günləri, yəni hətta 2 həftə olmur ki, 1337-yə qalan doğulmuşam. Harada doğulmuşam? Çehriqan qəsəbəsində. Çehriqan haradadır? Çehriqan Mişov dağının ətəyində, Urmuş gölünün sahilində. Qonşuları kimdir? Təsuc bəxşinə, qonşuları Şərəfxanadır və Şəbistər Şəhristanına və Şəbistər Təbrizə. Yəni Təbriz mərkəzli ustanımızın bir kəndidir, bir qəsəbəsidir. Orada doğulmuşam. Və 14-15 yaşına qədər orada olmuşam. Çehriqan və Təsuçda 10 klas, yəni ibtidai 6 klas, 4 klasda mütəvəssitəni oxumuşam. Gəlmişik ondan yavaş-yavaş Təbrizə və Təbrizdə pedagojiyə, pedagojiyə Danisaray müqəddəmatı, ibtidai üçün müəllimçilik üçün konkur vermişik. İlk olaraq o il Məraqda da açıldı Danisaray müqəddəmatı. Mən Məraqıya çıxdım və 15 yaşında getdim oraya. 15 yaşında getdim oraya və orada pedagoji ya Danisaray müqəddəmatı, təlim tərbiyə diplomumuzu aldıq və hara gəlirəm 1356-ya. Mən 1337-nin ilk günü hesaba qoyum. İlk günü. 19 1356-da devrim başladı. Mənim neçə yaşım olar? 37-56. 19. 19. 37 inqilabın başlanışını deyirəm. Qələbəsini deyirəm. Onlar 19. Mənim 19 yaşım var idi. İran İslami İnqilabı devrimi başladı. Onda mən haradaydım? Onda mən şah zamanıydı onda. Bilirsiniz, 1356-nı deyirəm. Şahın son iliydi. Və İranda bir padiqan var idi, əsgəri alan, nizami alan ki,
təlim, tərbiyə, pedagoji, danışlara oxumuşları alırdı. Həm nizami, əskəri, həm təlim, tərbiyə üçün, eğitim üçün. Biz o haradaydı? İranda Sərab Şəhristanında, Təbrizə bağlı olan Sərab Şəhristanının padiqanı. Padiqan yəni əskəri alan, nizami alanına. Bizi aldı 6 ay. Mən getdim oraya 1356'da. 19 yaşımı gidim oraya. 19-19 yarım. Gidim oraya və 6 ay orada olduq. 3 ay nizami əskəri, 3 ayda müəllimçilik dövrəsi tişlər bizə verdilər. Mən 1000 nəfər idik. 1000 nəfərin 900-ü qrupban C, 1-8-lə çıxırdı. Bunun 40 nəfəri qrupban D, 2-8-lə çıxırdı. Və 40 nəfəri də qrupban Y, o 1000 nəfərdən 3-8-lə çıxırdı. Mən 2-8-lə, 2-8-lə qrupban D olaraq sipahi danış, yəni əskər müəllim olaraq. Sərab padiqanını 56-da bitirdim. Və hətta 56 idi, mən Kəleybərə peyzəm oldum. Kəleybərdə Ziryan kəndində əskər müəllim oldum. 18 ay müəllimçilik elədim orada. Bu, yəni 19 yaşında devrim başlı. 1356'dan ta ki 1357'nin 6 şəhrivərinəcən siz Kəleybərdə idiniz. Bəli, yəni hətta inqilab oldu. İnqilabın ilk 6 ayın padiqandayam. İnqilabın ikinci 6 ay hələ sürür inqilab. Ha? Təbrizdə başlayıb. Yox, yox. İnqilabın onda inqilabda 4 ay qalır. Əziz İlyar bəy, Bəhmənin 29-1356'da devrim başlayıb Təbrizdə. Mən o zamanlar 6 ay sərəb padiqanındayım. Yəni sərbaz, əskər, əskər müəllim. Çün diplomuq, çün təlim tərbiyə oxumuşuq, danışlara müqəddəmatı oxumuşuq. Bizi göndəriblə oraya ki, müəllim tərbiyə olaq. Yəni həm əskərlik, həm müəllimcilik. 1356'nın ikinci 6 ayı mən getdim Kəleybərdə, Ziyan kəndində müəllim. Əskər müəllim. Və o kətdəydik ki, bir illik devrim sürəsi bitdi, 1357 gəldi və İslami devrim qələbə çaldı. Bilirsiniz də, 1357'nin Bəhməninin 22-sində təqribən bir il sürdü bu devrim. Mənim 2 yaşım var bu zaman, 20 yaşım var. 20. 20 yaşım var bəli. Mən orada əskərliyimi bitirdim, para getdim mən. Adamla olmaz ki. Əziz İlyar bəy, baxınız, bəzi bizim təxribatçı unsurlar var. Bunlar bizim haqqında nələr demişlər. Məsələn, birisi budur. Bu adam, yəni mən, bir yaşdaymışam ki, Möhsün Rizailərinə, nəm kimlərinə, Xümeynilərinə, Xümeyninin yanında olanlarına, ki, onda kimlər var idi? Rəcəvilər də var idi, xidməti vərcəliyim. Hamısı var idi, yəni hətta Rəcəbi özü prezident aday olmuşdu, bilirsiniz. Prezident aday. İlk ildə bəli, bunlar hamısı rejimin yanındaydılar. Mən onlarla birlikdə rejim qurmuşam. Mən Xümeyninin yanındaymışam. Xümeyni ilə, ətrafiyanı ilə birlikdə İran İslam rejimini qurmuşuq. Nəsə yaşında? 20 yaşında. Baxınız, bir böyük təxribatçı var, adını deməyəcəyim, bilirsiniz. Bir ümumi rəsanəsi də var. İllər boyudur. O deyir, sən bir şans gətdin. Yaşın çox küçüymüş. Mən ki, xaricə çıxmışam, deməkdən bunlar məni simcim eləyirlər. Hər yerdən izləyirlər. Və çox rahat deyirlər bəy, gerçəkləri tapmaq. Niyə? Baxınız, 5 milyon insan 1357'dən bu yana qaçıb İrandan. 5 milyon pənahəndə olublar. Haraya? 2 milyonu bunun Amerikadadır. Bəcə buyurursunuz, araşdır ha araşdır, araşdır ha araşdır, araşdır ha araşdır deyəcəyim. Mən hara etmişəm? Şəbislərdə salmasa yaxın ama şəbislər üstündədir. Bax, Qılmansaray. Bax, o şəbislərin dip kəndidir. Ondan bu yana Topçu, Topçudan bu yana Qızılca, Qızılcadan bu yana Çeşməkülan, ondan bu yana Çeyləqan. Mən burada müəllimim. Müəllimim mən. Mən rəsmən Sayın Döktür bəy, Qədim Urmiyyə gedəndə, şəbislərdən keçəndə, təsusu yolunun qırağında Çehrəqan qəsəbəsinin adın yazıblar. Düzdür, doğru. Hər kəs istəyir əvvəl Təbrizdən Urmiyyə, şəbislərdən salmasa, Çehrəqan düz Təbrizlə Urmun ortasındadır.
hərəsinə 110 kilometr və düz Salmasla Şəbistlərin ortasındadır. Hərəsinə 50 kilometr. Amma Şəbistlər üstündədir, o saydığım kətlərlə birlikdə. Mən buralardayam. Ondan sonra yavaş-yavaş ibtidai müəllimi, yavaş-yavaş gəldim təsuza, yarımçılıq bir amuz-pəbəş dərəsi qoyublar. Yarımçılıq amuz-pəbəş dərəsi qoyublar. Mən onun qarmətlərinin birisiyəm. Yaxşı. Və yavaş-yavaş Şəbistlərə mən gəldim. Onun rahnumayı təlimatı. Rahnumayı təlimatı, yəni mədəsələr başvuran, təlim-tərbiyəni yoxlayan birisi. Müəlliməm. Para Şəbistlərdəyəm. Ta Təbriz, Qumtəpə. Təbrizdən çıxırsan, Mələt Təbriz, Sofiyan Təbriz polis silahından tut ta Qumtəpə var orada. Qumtəpədən ta, dedim o Qılmansaray, Şəbistlərdir. Qumtəpədən ta Qılmansaray, Topçu, Qızılca, Çeşməşulan, Çehrəqan, Təsuc, ola hamısı Şəbistlər məntəqəsi sayılır. Mən orada mələsələyə başvururam. Müəlliməm. Bu qədər. Və xidməti vərz eləyim. Sonra Təbrizə mən gəldim. Təbrizdən konkur verəm, universitetə bağlandı. Bilirsiniz, bağlandı. 4-5 il universitetlər devrimdən sonra bir ilə sürdü, qarma qarışıq ki oldu. İnqilab-ı Fərhəngi adı ilə danışqaları bağladılar. Əhsən, 4-5 il bağladılar. Mən bu 4-5 ildə bir gözəl addım. O da budur ki, mərada oxuduğum danışsəranı konkur verməyə mucaz görmədilər. İzini yoxdur. Cək, müəllim olasan, müəllim olasan, müəllim qalasan. Təbrizdə ədəbi diplomumu da aldım Dehqanda. Dehqan dəbiristanında. Onu da aldım. Aynı il konkur verdi 64-də. Çıxdım mən Təbriz danışqanına. Bu Çehrəqanı haradadır? Bu 56-sı, o 57-si, 57-dən ta 64-dü ki, Şəbistlər məntəqəsindədir. Gəlir Təbrizdə diplomada 64-dən öncə, 64 Təbriz danışqanına girir. Mən şədidən bir dil və ədəbiyyətə əlaqə varımdır. Özəlliklə dilçiliyə, zəbanşinasi ümumi, linguistics, general linguistics, zəbanşinasi ümumi, filoloji, fekulluğə, buna əlaqə varımdır. Şeir və ədəbiyyətə. Necə, nə deyərlər, dörtlüğüm var ki, 3-5 dəqiqənisində bəlkə olaraq da bəzi dəniz... Türkçə şeir ədəbiyyata mənzuruzdur da. Deyim sizə, araşdırıram riştələri. Yəni, onlar üçün dil və ədəbiyyatdırlar. Gördüm, bəl, Təbrizdə Rusca var, Fransızca var, İngiliscə var, Ərəbcə ola bilsin var və Fasca var, amma Fascanın şairlərinə baxıram. Görürəm, şairlərin içində baxınız. Xaqani, Nizami, Mövləvi, Şəhriyar və təqribən şairlərin yarısından çoxu Azərbaycan köçənli və türk şairlərdilər. Yox, mən fars dil və ədəbiyyat lisansını seçdim və çıxdım və lisansımı da 60 mən öyrənciyəm. Həm Şəbanədə gecələri dərs verirəm Təbrizdə, harda Qərağaçda Şeyx Şəms rəhnəmayəsinin Şəbanəsində. Və bəzi illərdə Dəbiristan-ı Firdovsi Təbrizdə, Çarrah-ı Şəhnaz şəriətində orada da olmuşam və rəhmətlik müəllim Səmanı gəlin, Siqətlistan Dəbiristanlarında ki, Şumarı Şəhnazdadır. Orada da mən işləmişəm bu dördünün bəzi aylarını, bəzi illərini. Yaxşı, lisansımı aldım. Hangi zaman? 68-də. Mən cinə amun söhbəşdəyəm. Cinə amun söhbəşdəyəm, təlim tərbiyədəyəm. Yaxşı, 68 konkur verdim, çıxdım Tehrana, zəbanşinasının birisi, dilçiliyin lisansı yoxdur. İranda lisansı yoxdur. Onun fok lisansı var. Fok lisansını almaq üçün gərək dil və ədəbiyyatdan birini oxuyasan, fərq eləməz. Rusca, Farsi, İngiliscə, Farsca, Ərəbcə. Ulan, bu lisansla qəbul edirlər ki, o fok lisansa konkur versinlər. Getdik, verdik və Tehranda mən çıxdım danışqaq həyat müdərrisə. Yaxşı, indi 68. Onda da, ayət ötür, onda da tərbiyyət müdərrisi fəqət müəllimləri qəbul edirdi. Yox, yox, o müəllim deyildi. Tərbiyyət müdərrisi danışqahı, baxın, adından məlumdur. Tərbiyyəti müdərris, üniversitələrə, danışqahlara... Elə mənzurum o deyilər. Mənzurum o deyilər. Biz oxuduğumuz zamanda hər kəs ustad olmaq istəyirdi, gedirdi orada. O qədər. Çox müəllim, bilirsiniz, Güneydə, İranda... Müəllim məsələn şeyə deyirlər, ibtidai mərkəzində deyirlər, dəbir, dəbirsana deyirlər, usta, danışqara deyirlər. Bu belə ümumi istilahdır, ümumi istilahdır. Ərz olsun xidmətinizə, mən 68-də başladım, 71.5-2-də bitirdim.
yüksek lisansımı bitirdim. Ve geniş bir ne diyorlar bir tezim oldu. Hocanın burada ev varsa bakın. Hemen orada o zaman adetim ama size de yardım edeyim bu geniş tezin için. Bilmiyorum bizim o zaman öğrenci olduğumuzda öyle bir müsahibe var idi. Hatta bizim dostlarımız o zaman toplumda olan dostlarımız Danışkah yani Mehmet Danışkah yani Azerbaycan sizinle bir müsahibe almıştı. Teziz için ki Türkçe şehirler ya lügatler Fars dilinde. Böyle bir yadımda kalmıştı. Adı budur da. Resmi adı budur. Turkish Loan Words in Persian Language. Yani Fars dilinde Türkçeden borç alınmış lügatler. Evet. Türkçeden Türkçe lügatler Fars dilinde. Bu takriben 700-800 seferdi. Ve 6000 lügatti. İlk defa inadlanan coğrafyada böyle bir tezin üstünde işlenilir ve ben bütün, bakınız Şukruh Dayı bu, bütün nazmı, şehir kitaplarını, bütün nesri, yani normal nesr kitaplarını ki megaleşimin yazılır, şehir olmayan kitapların hamısını, bütün edebiyat kitaplarını ve bütün sözcükleri, kadimden ta indiye kadar sözcüklerin hamısını araştırarak 6000'den çok lügat tapdım ki bunlar Türkçedendi ve Cirip Lefas'da büyünler işlenir. Ve numunesi, 10 tane size ben sayayım. Mesela ağa kelimesi, hanım kelimesi, mesela dadaş kelimesi, dadaş, mesela abla kelimesi, ondan sonra geçsek kılara, bak bir qabdi, qablamadi, qaşıqdi və budur. Yani bu da yani bütün elə yaşayış məlzəmələri, maddi, mənəvi, əksərən Türkçədən. Sən abci, aslar deyirlər abci, yani, ağabacıdır. Bu da noktaya yakın mesela. Bakınız, Oruç il 70, təqribən 2. Ben dönürüm Təbriz'e, yüksel lisansımı almışam. Təbriz Danışqahında 72'lerdə ilk dəfə Azərbaycan Dil və Ədəbiyyat Mordində konferansı Mühendis Əmanı Gilin köməkliyi ilə 1372'lerdə ne zaman oldu? 27-28 il qabaq, bu da 22. Yok, indi 1400 İran tarixi. İran tarixi 1400'dir. 38 yıl bundan qabaq. 28 yıl bundan qabaq, bəli. O konferansı verirdik. Və zimnən, mən Təbriz Danışqahında olanda, baxınız, Təbriz Danışqahında olanda, Danışqədə ədəbiyyat və ülumi insanı deyirdi. Elə deyək ki, millətimiz mütəvəccüh olsun, türkiyəli qardaşlarımız, mümkün qüzeylər çətin mütəvəccüh olalar. Və əsas bizim burada güneydir ki, güneylilər 35 milyon, 40 milyon türk millətimizdir ki, mütəvəccüh olsunlar. Bəli, mən ilk illədə gördüm, ama burada Təbrizdir bura. Əlbəttə deyirəm, mən burada vaxtımız yoxdur deyəm. Bir ailədə böyümüşəm ki, mənim babam, böyük babam, türkiyəli dedəm, Səttarxan Məşrutə zamanında Məşrutənin Şəbistər qolunun komandanlarındandır. Xiyabaninin, baxınız, Xiyabaninin Mərənd və Xoysəlmaz təmsilçisidir. Xiyabaninin. Pişəvərinin, dedim sizə Şəbistər axı, Şəbistər Salmaz tərəfi, Şəbistər Təbriz tərəfi. Şəbistər ərəbcədirlər bunlar. Şəbistər Təbriz tərəfi Ərbənəqdir. Şəbistər Salmaz tərəfi Ənzabdır. Ənzabdan Pişəvərinin məclisində millət vəkilidir. Babam, yani büyük babam. Evet. Atam, o da biz müəllimçilik tipi de var. Bilirdi Fasçanı, Ərəbcəni, İstanbul Türkçəsini. Sığınıb oraya. O sıxıntılarda bizə Bağırxan sığınmışdı bir zamanlar. O da məsələn, bəzi zamanlar Türkmenistan'a kim gelibdi. Və Türkiyəyə sığınıb. Dədəm, büyük babam. Evet. Sizə belə əziz qulluğunuza ki, atam bunun yanındaymış. Uşağımış atasının yanında, böyük babamın yanında, Məşrutə devrimində. Görür ama uşaqdır. Xiyabani zamanında, devrimində, hərəkətində gənc idi. Pişəvəri hakimiyyətində orta yaş. Mənim atam. Müəllimdir. 57-ci Şərqi Azərbaycanda diplomalandı. Mənim atam. Babaxan da adıdır. Böyük babam Səttarxan Çeyrəqancadan görüblər. Yəni çoxlu dostlarımız, hərəkətçilərimiz gəlib Çeyrəqana, atamın yas mərasiminə gedib qəbristan üstündə Səttarxanın qəbir daşını görüblər. Səttarxan Çeyrəqanı. Atamın da adı Babaxandır.
Böyle bu milli faaliyetlerine göre han adı koydular üstlerine. Benim atam da muallimdi. Harda 33 il Çehregan'da muallimdi. 33 il Çehregan'da muallim. Atam neyini biz hardan bunlar anladık. Mende bu milliyetçiliğin, milli şuurun kıvılcımları, yani hımı, binövresi, fondasyonu atam koydu. Harda otağı bizden ayrı evde. Yemekte birlikteyiz. Alt tabakada kürsümüz var. Kürsü açılır. Kış olmayanda yere, perşin üstüne, kış olanda büyük kürsünün üstüne. Atam biz kulak asırız. Fakat tarihten danışırız. Bu bizde milli şuurun o kurları, kıvılcımları yarattı. Ta hikmet zelzeliyim. Ben Kəleybərdə müəllim olanda kərpiclə duvarlara Türkçə şua yazmışdı. Səmədin ədəbiyyat kitabımız Səmədin qaranquşu idi. Qarınla çoxlar, foğursans doktor olublar. O ziryanlarda mənə təmasda oldular seçkilər zamanı Təbrizdə. Səmədin qaranquş kitabını ədəbiyyat kitabı eləmişik. Dərslərin hamısı fasca oxunur, üzü Türkçə təvzih verilir, suallar Türkçə, imtihanlar Türkçə və cavablar Türkçə. Bu bizim o sifah danışlığımız 1357-56-57-58'lerde. Aziz olsun xidmətinizde, bəli, mən Təbrizdə dərs oxuyan zaman bir dərxast vermişəm. Lütfən bizim de ana dilimizin lisansına icazə verin, burada oxunsun. Ən azı yabancı bəzi zəif dillərə icazə vermişsiniz ki, 2 saat ixtiyari danışçılar, öğrenciler istəsələr, haftada 2 saat tədris olunsun ana dilimiz. Mənə hamısı qalırla. Müdürü qurumumuz şimdi Doktor Məqsudi Əhərdən. Müdürü quru ədəbiyyatdır. Rəis, fakültənin rəisi şimdi, danışların rəisi Doktor İrandusdur. Xoşbəxtanə, danışqahın rəisi şimdi Doktor Seyfulu Xoyludur. Demək ki, mən lisansımı almışam, çıxmışam, Tehrandayam, Fovursansında bitirmişəm. Və mənə vizah gəldi ki, sizin dərxastınız Sazıman Səmd Vizayət-i Fərhənc və Amursal tərəfindən qəbul olundu. Həftədə 2 saat Təbriz edə bilərsiniz. Mən Təbrizdə ilk dəfə 1373-lərdə ana dilimizin Türkçə klasını açdım və Təbriz edədim. İşte ondan sonra mənim girişim yasaqlandı ki, bu klasda fəqət tədris deyil. Ayrı məsələdə məcəhəliri girənməz bu danışqağa. Təbriz danışqanı. Mən bu klas üçün mücəvviz var idi. Vizarəti ulumun mücəvvizi idi. Danışqaya təyyək müdərrisə ki, mən var idim. Orada açdım. Və Təbrizdə onlar nəfər doqlisans doktor danışçıları gəldilər bu klasda. Azərbaycanlılar ad yazdırdılar. Kimləri mən dəvət edirdim? Bir dəfə Profesor Həmid Nütkünü. Ya istedim ben ayda ötürüp sizden bu sual soracağım ki özüzden dediniz olacağım. Bağışlayın sözünü kestim. O bu müddette 56'dan ta 64 edeceğim. 64'ten ta 72'ye kadar sizin tanınmış Azerbaycan zahmet çeken o iki edebiyatına, tarihine, ferhencine yardım eden elinden gelene kadar irtibatınız var idi ya bütün bu işleri öz bilicinizle ve öz mütalaatınızla veya öz məlumatınızla bu işleri gördünüz. Təbrizdə danışlara meydanında, danışlara ve danışların ile binasında bir şairler məclisi var idi. Şairler grubu var idi. Orada mən necə gedirdim, bəzən şeir oxuyurdum. Var idilər bugünlər, Təbrizdə də şeir və ədəbiyyatla ilgilənən az deyildi. Bunlar orada var idilər. Mən də müzələsə olanı olmuşam, Təbrizdə olan zaman. Tehranda rəhmətli dördü heyət kirin köməkliyiləri ilə birlikdə, əbəttə bunlar Tehranda olan zamanı. Təbrizdə fəqət bu qədər. Onu çox bilmirdim mən, tanımırdım. Ya ki, yoxdurlar. Yoxdurlar yox ha. Bu böyüklərimiz Təbrizdə deyildilər. Ayrı adreslərdə, ayrı şəhərlər deyildilər. Yoxdur, belə deyim sizə. Yine orada Güneylilerin ədəbiyyat ocağı kimi Güney ədəbiyyat ocağını qurduq Tehranda. Güneyli bir şairimiz var. Onlar da var idi. Dişçiler var, diş həkimləri var idi. Onlar da var idilər. Və Sabəli bir vəkil var idi. Dadıqüstəri vəkili. Məruf idi. Tehranda ofisi var idi. Onun ofisində Doktor Beyətkin köməkliyiləri ilə birlikdə Azərbaycan mədəniyyət ocağını qurduq. O cəmdə toplandıq bir 20-30 nəfər, onu qurduq.
Belə sizə deyim ki, mən tanırdım bunların bəzi, amma yaxından xidmətlərində olmamışdım. Belə sizə deyim ki, bilirdim mən varlıq məzəlləsi çıxır və çox zorla çıxır. Düzdür, dördür heyətimiz bilgin bir insanıdır, təcrübəli bir insanıdır, məcburudur. Rejim su istifadə edib dördür heyətdən. 8 il tamam inqilabdan sonra Türk cumhuriyyətlərinə heyət yollayanda doktor heyəti də Vizarət-i Umur Xaricə heyətinin içində göndərirdi. Ki, baxınız, bizə də bu. Tanırsınız doktor heyəti, ehtimalən tanırdılar bəzi Türk cumhuriyyətlərində. Ki, özlərin belə çox, nə deyirlər, şirin göstərmək üçün. Və doktor heyət varlıq məsələsini çıxadırdı. Düzdür rejimi, nə deyirlər, quşqutmasın deyə xalis dil və ədəbiyyat idi, tarix idi. Normal, rejimi quşqutmayan məsələ yazılırdı. Və tirajı çox az idi. Bəzən 100, 120, ta 200 dənə ilan hamısına. Yani Təbrizə bir 10-15 gəlirdi o özəl şəxsiyyətlərə ki, dil və ədəbiyyata, şey və ədəbiyyata əlaqələri var idi. Azərbaycan şey və ədəbiyyatına. İstəyirəm, o deyəm, o klasda mən tanırdım bunları. Məsələn, Ustad Fərzanə, evində xidmətinə yetişmişdim bir-iki dəfə. Doktor Heyətin Teyxanda mətəbbində xidmətinə yetişmişdim bir-iki dəfə. Bunları mən Hüseyin Sədiq, bunları mən görüşmüşdüm bunlarla Tehran'da. Onlar da tanırdılar məni. Mən bunları dəvət edirdim növbə ilə. Doktor Hüseyin Sədiq, Doktor Həmid Nutki, Doktor Heyət və Ustad Fərzanə. Dəvət edim bunları o təyyəqlərsiz olan klasımıza. Gəlib orada konferans verirdilər. Doktor Heyət ən azı 3 dəfə mənim o klasımda konferans verdilər. O da gözəl bilgilər, məlumat, informasiya verdi Azərbaycanlı foqlisans doktora danışçılarına. Həvəçik buyurursunuz. Və belə Türkcə klasları belə açıldı. Bunları mən deyəndə bir belə liba, var idi bir yazıq adam, mənə deyir ki, gəldir bir dəfə klap alsa, özünüzü reklam elədiniz. Mən ömrümdə bir dəfə Azərbaycan Clubhouse-ına, bir dəfə də Türkiyəlilərin içinə dəvət olunmuşam. Və məndən soruşuldu, nə iş görmüşsünüz bu 25 ildə? Və mən deməyim. Mən bunları deməyim. Adətə gələcəyəm elə o bəhslərə. Mən bunları desəm, bunlar mənim reklamımdır. Və bunlar axı ən önəmli addımlardır bu millətimizin yaranmasında. Bilirsiniz bu klasda yəni mənə bir dənə təmənni, bir dərxast, bilirsiniz bir klas nə oldu? Deyim sizə nə oldu? Onlar klas ta 100-ə yaxın, siz bilirsiniz. Bütün evet. İranın hər nöqtəsində İran adlanan zürafiyadır. Üniversitələrdə Azərbaycanın şərəfli və qeyrətli və namuslu yiğit öyrənciləri, lisans, foqlisans, doktor öyrənciləri neynədilər? Bu klas açdılar. Öyrənci hərəkatı belə yarandı. Mən mutluyəndə olur mənim reklamım, sən bunun üstünü örtəndə, üstün tozlayanda, paslandıranda, ya adət biz həqiqətləri təhrif edəndə bu adam o adamı deyirəm o nə deyirlər inhiraf münhərif insanı qafil insanı deyirəm sən bunları mən dinməsəm gözəldir dinsəm yox gerçəklər bu deyil mən bu işləri görmüşəm mən borcumudur millətlə bu işləri görmüşəm bu oldu reklam hər halda bu klaslar açıldı mən çox bəxtiz almayım mövzu çox genişdir bəli genişdir onu istəyirəm o xəttindən gedək Mətcə biraz deyim, o klas təyəqli dərsdə açdıq, dalısı mən davam etdim təhsilimi. Təyəqli dərsdə bir foqlisansı var, bir də müdərrisi var. Yəni foqlisansdan sonra hər foqlisans müdərris deyil. İki ildə, il yarımda mən müdərrisliyi oxudum və tezim də nə oldu? Türkcə, Fasca, Ərəbcə, fon və fonimlərinin müqayisəsi. Fon və fonimlərinin müqayisəsini mən müdafiə elədim və foqlisansdan sonra müdərrislik rütbəsinə mən nail oldum və oldum rəsmi ustad danışqağa. Harada? Bilirsiniz, gəldim danışqağa Əz-Zəhra Tehranı təbis edirdim. Danışqağa Tehran, danışqa Leyzəbanayı xaricdə mən muavinə idari mali idim və təbis edirdim. Sonra gəldim Təbrizə köçdüm və hansı zaman 1374-də gəldim Təbrizə və Təbrizə də oldu muavinə idari maliyyə danışqa təyyib müəllimi Təbriz və ustadı rəsmi quruq zəban və ədəbiyyat ingilisi onun hangi bölümü ümumi zəbanlar və bir zəbanhay ümumi təxəssüsü deyil. Hər rişdədə var zəban ümumi və zəban şinası bölümlərinin müdərrisi oldum mən. Buyurun, mən çox başlar atmayayım.
çoxdur məsələ. Amma ha, o istəyirəm elə ad ötür, suvarım ad model istəyirdim soruşam, amma istəyirəm elə bu cür ki, bu tarixlə qabacı da, bu bizim hərəkətimizin, Güney Azərbaycanın tarixidir. Hər kəs sizdən də başqası ola bilər, deyər ki, mən də filan iş görmüşəm, filan kitabı yazmışam, onu da əllər ağrımasın. Bəli, mühüm olan budur ki, biz tariximizi danmamalıyıq. Olduğu kimi deməliyik, hər kəs götürüb yazmalıdır bizdən sonralar, bizim olduğumuz zamanlar. Məktub alətdə yazıb bir millətimizə sunmalıdır. 72-deyik, orada öyrəncilərlə danışırsınız. Buracan dediyiniz öz əsasız da Cumhur İslaminin bu ayrı bir mənzurum yoxdur. Mənzurum budur ki, orada olan fürsətlərdən istifadə edib millətimizə bilgi verirsiniz, dil babətindən, tarix babətindən, öyrəncilər açısınız. Bu fəaliyyətlərə İranda olanda fərhəngi fəaliyyətlər deyirlər, ədəbi fəaliyyətlər deyirlər. Amma buradan çıxandan sonra 72-dən ta ki 74-75-ə qədər də öz dediyiniz gibi danışqaqlarda dərs verirsiniz. Mən bu üçlü də atlayıram, 74-də ki siyasi fəaliyyətiniz başlayır. Nə illətlər, nə səbəblər, kimlərlə danışdınız və ya hangi bu cür intixabata qatıldınız orada, yəni bir addım atdınız ki, daha hərəkətimizi ədəbi, fərhəngi halətdən bir siyasi halətə və ya bir status olaraq İran coğrafisində də bilinsin ki, Azərbaycanlılar ki, ədəbi baxımından çalışırlar, tarix baxımından, belə xəfəqanda bu fürsətdən istifadə edə bilərlər və öz istəklərini də ən azı öz millətinə tanıtdıra bilərlər. Və siz o fürsətdən istifadə edib, az müddətdə olmuş olsa, biz o zaman uşaq olsaydıq da, yaşımız az olsaydı da, eşidirdik də və sonra da oxuduğumuz əsas da millətimizin bir oyanış cırıqqası və demək olar ki, oradan Güney Azərbaycan Milli Hərəkətinin təsbit olunması, yaranıb təsbit olunmasına şahidir. Bu haqda da siz bir qısa olaraq 74-dən ta ki 80-a qədər bu 6 ilidə izahatından fəqat lütfən zamanı rüayət edək ki, suallarımız daha çoxalır. Buyurun. Nə yazıq ki, 25 ildir, bilirsiniz, 25 ildə də mən doğum tariximdən başladıq da, 1336-nın son günləri, 37-nin əvvəlinə hesabı qoyduq. Gəldik ta 36 xara, 76 yaz qalıq yaxınlayaq, yəni 40 il məsələn, 38 il. Baxınız, bu üçü fəqət mənəmdir. Mənim bir özüm qurur duyuram o cümləmlə. Millət kimdir? Dəfələr demişəm, məşhur olub bu cümlələr. Bir, təpədən dırnağa millətçi olmalıyıq. Bu bir. İki, millətçi odur ki, bir özünün və ailəsinin, yəni şəxsi və özəl və ailə mənfəətləri var. Bir də bir millətin, bir vətənin milli mənfəətləri var. Hər qah məcbur qala. Lan hər ikisi insan qorumaq zorundadır. Amma məcbur qalaşıb lan ikisindən birini seçə, millətçi hərəkətçi odur ki, gözünü qırpmadan, heç düşünmədən canın da, malın da, bütün şəxsi və ailəvi, varlığın da maddi mənəvi, milli, yəni vətən və millət uğrunda, onların mənafiyi uğrunda qurban verə. Bəcək buyurursunuz. Bu, bizim düşüncəmiz belədir. Ona görə, burada əslən mənəm-mənəm yoxdur, burada pay bölmürük ki, burada tarixi gerçəklər açıqlıdır. Bu millət gözünün qabağında bu dünəndir. Bu dünəndir. Yəni bu nəsl dəyişilməyib. Nəsl dəyişilsə də bir nəsl də artıb, amma o birisi nəsl bizim nəslimiz yaşları biz necədir? 45 tayındır. Məsələn 65, 70, 75-dir. Hamısı bunların 90-ı həyatdadır. Bunlar hamısı görüblər. Təxmin deyirəm. Mən də çalışıram. Məndə bu şuur qanam ki, millətçi odur ki, bir də təpədən dırnağa özün millətinə borclu bilir. Yəni, etdiyi xidmətlər milləti yoxdur. Bu üçüncü millətçi ilə bağlı bir tərif. Millətçi odur ki, bütün, baxınız, nə qədən ciyərinə oksijen girir, nə qədən bu damarlarında qan dolanır, nə qədən həyatdadır, nəfəs çəkir, bu təpədən dırnağa millətinə borcludur. Vətən və millətinə borcludur. Məxsusən biz iki, vətən tamam əyar işğaldadır, millət də 100% isarətdədir. Bundan artıq nə ola bilər? Millət əsirdir, vətən işğaldadır. Biz durub burada özümüzdən danışanmalıq ki, amma görürük ki, rəqiblər var. Rəqib deyirlər, düşməndirlər. Əslən bizi sərətan quddəsi görürlər.
bizi kanser kütlesi kimi görürler özlerine. Var bu numunesi. Terasiyel taşıtların bazıları. Şu adım demirəm bak. Terasiyel taşıtların bazıları. Məzmurluq adını da deyə bildik bunları. Səltənət tələblər, mücahidlər. Yaşa, baxınız. Səltənət tələblər. Bunlar Azərbaycanda varlıqlarını triplə. Görürsünüz siz, dünya görür bunu. Bunlar Güney Azərbaycanda. Bunlar Təbrizdə. Bunlar Əhərdə. Bunlar Sərab Ərdəbildə, Zəncanda, Həmədanda. Bunlar Urmuda, Xoyda, Makuda, Mərağada. Və bütün qəhrəman şəhərlərimizin, kətlərimizin hamısında. Varlıqlarını triplə. Günləri, əgər 1356-da Azərbaycan Türk millətinin ən azı yüzdə, deyim sizə, 175-i şahsıydı, günlə 5% qalmayıbdı. Bu yəni biz olmuşuq öldürücü kanser qüddəsi şahsılara. Bu gerçəkdir. Bəli. Buyurun, araşdırın. Mən burada boş şey danışmıram. İkinci, Sazman-ı Mücahidin-i Xəlq. Bilirsiniz bu Quranlar kimlərdir? Həni hüccətlərdir. Bu sazmanı Quranlar. Dərsvanı Azərbaycanlıdırlar. Bəli, 190 Azərbaycanlıdır. Din liderləri, indi də o cürdür. Məryəmi, Qəcərlu. Qəcərlu ya nə mənə? Qacarlu, yəni Qacarlı. Qacar türküdür. İndi bu sazmanın başındadır. Adı ötür, bağışlayacaklar. Bunların sazmanları gəlirlər, yox idilər. Yəni, həqiqi dünyada, mən Güney Azərbaycanda olduğumda 17 il sıx-sıx o kətləri dediyin hamısını gəzmişəm, şoğunun babəti ilə ki, millətlə iç-iç olmuşam, laf olsun kətlilərimiz ya olsun şəhərdə yaşayanlarımız, hər bir millətlə. Bunların adı, cinsi qalmayıblar. Fəaliyyətlərindən doları, yəni daha heç bir şeyləri yoxdur. Orada bir siyasi fəaliyyət varsa ki, istəyir özün, buruz verə, bu tərifləmə olmasın. Güney Azərbaycanda o 70-dən tutmuş, 70 ələm ötü, 75-dən tutmuş ta indiyə qədər bir mücahidə gəlsin, bir səltənət tələb gəlsin, hər bir kəs desin ki, mən iki nəfəri orada heç bir iş görməmişəm, bax, tutulmuşam, həzinə vermişəm. Ya bir kağız paylamışam, ya bir nəfərim zindanı olubdur, ya bir millətimə bir toplantı qurmuşam. Amma maşallah Güney Azərbaycan Milli Hərəkətində olan hər gün var, hər ləhzə var. Bu da bizim hərəkətimizin aktiv və faal olmasından və canlı olmasından asılıdır. Biz heç ola, indi buna istəyirdim buna gələm ki, Clubhouse-da ki, bir ilə yaxındır ki, yaranıbdır. Bu teyflərdən gəlib orada danışılanda hamısının mütəəssifanı ədəbiyyatda budur ki, hə biz deyilə türküx. Amma siz dediyiniz türkülər kimi deyirik. Bunu istedim, deyəm ki, bunların bədənəsi də mütəəssifanı manqurt türklərimizdirlər. Bəli, siz onlara biraz puan verdiniz sonda. Deyirlər, bizə türküx bu cümlə. Deməzlər, biz Azəriyyik deyirlər. Mümkün deyil, nə deyərlər, münafiqanə, ikizini onu deyirlər, bizə türküx. Deyə bilərlər, baxınız, onlar bizi... Bu bir gerçəkdir, əziz Elyar bəy. Siz ali təhsil almış bir şəxsiyyətsiniz. Və ömrünüzün yeni yetməliğinizdən nocavanıza indiyə kimi hərəkətdə sərf eləmişsiniz ömrünüzü millətimizin hərəkətində. Daha yaxşı bilirsiniz. Baxınız, Güney Azərbaycan Milli Hərəkatı 1375-də, 1995-də yarandı, bunlar bitdi dediyiniz kimi. Günləri siz Təbriz kimi 3 milyonluq bir şəhərdə bir nəfər mücahidə tapanmazsınız. Tapanmazsınız. Hamısı olub milliyyətçi, hərəkətçi, millətçi hərəkətçi. Nə salçıyıq, nə solcu, nə şahçıyıq, nə şeyxçi, millətçiyıq, millətçi. Bu qədər. Vətən işğaldadır, millət 100% isarətdədir. Nə mücahidliqdir bu? Mücahidliq ki, rəsmi dili fasizadır. Başında olan türklərdir, rəsmi dili farsçadır, qeyri fars konuşmaq, danışmaq yasaq və qədəğəndir. Siz... O gün bir bəhs var idi, bağışdan adətlə. Buyurun. Bunu deyim ki, biz deyirdik ki, biz Güney Azərbaycan Milli Hərəkəti, Azərbaycan coğrafiyasında iddiamız yox, ispat eləmişik ki, birinci aktiv siyasi fəallıq.
Kürtler deyir ki, biz öz bölgəmizdə. Ərəblər deyir, öz bölgəmizdə. Bəluslar deyir, öz bölgəmizdə. Bu mərkəzçilər hardadılar? Yo, deyirsiniz, varıq. Hardasınız? Bax, hali kimə? Gəlin, görsədim, bizə görsədim. Güney Azərbaycanda siz nə işlər görürsünüz? Yoxsa evinizdə çox bağışlayın, amiyanı desəm. Xanımızla danışanda heç kəs eşitməsin, ha, bizdən mücahidə. Bu oldu fəaliyyət. Mən də şahçıyam, bu oldu fəaliyyət. Çıx eşiyə. Görsən, ənanı sosial mediada, ya həqiqi dünyada hesabı geçən 75-dən ta dedim 1400-ə qədər. 1400 az qalır qutaraq. Ən azı bir 100-ə yaxın, az doğum, yalnız bazı zamandan müddəti az doğmuş ha, ya böyük doğmuş olsa neçələr təzahüratlar olub, etirazlar olub, mitinglər olub, şuarlar səslənir. Biri gəlsin desin ki, Güney Azərbaycanın xaricində olan bir şuarlar veriblər ki, biz də deyək, hə də, bunlar da burada vardı, biz bunlara zülm edirik, cəfa edirik. Amma vaqiyyətləri görmürlər. Biz bu vaqiyyətləri görməliyik və görmək də kafi deyil. Bunu yaymalıyıq dünyaya. Bağışlayın, mən siz sözü kəstim, buyurun. Gözəldir, gözəldir. Elyar bəy, büyük nəvi xəbər oxudum, dondum. Siz Sazman-ı Mücahidin-i Xəlqi İransız. İran yəni Azərbaycanda 11 hissəsi və bölgəsi sayısız. Tamam mı? Olsun, bir xəbər oxudum ki, milyardlar, yüzlər milyard tümənlə Tehranda məsnui, quru yerdə məsnui dəryəsə düzəldiblər. Sanki, məsələn, Kəngər çöpəsi, Məsnə çöpəsinin sahilləri. Çitgər adında bir dənə dəryəçədir. Çitgər adında bir dəryəçədir. Gözəl, amma milyardlar dolada xəşliyiblər ki, Urmu gölün qurudalar. Urmu dənizini, Urmu dəryəsəsini, Urmu gölün qurudalar. Orada Urmu gölünə hüccət həsbib olmur ki, bu qurumasın. Yaxşı, və müharibədən İran-Əraq savaşından dönən sipah komandanları və itilaq komandanları. Hamısı yerləri alıblar Urmu gölün ətrafında. Təbriz, ta Urmiyyə, bilirsiniz də, Təbrizin də yaxınlığında elə. Təbrizdən çıxırsan, bir az sonra elə Azərşəhrin ətrafında Urmu gölüdür. Təbrizdən bir 30-35-40 km fasiləsi var Urmu gölünün. Bəli, bəli. Əcəb buyurursunuz. 5-də 4-ü yox olub. 100-də 80-i Urmu gölünün yox olub. Mən büyünləri tapılıb bizzə də şərəf olan, çox yox. Az şərəf olan bir nümayəndə danışırdı ki, hangi buca təsib olur vermirlər. Urmu gölü qurmaq üzərədir. Sən Urmu gölü varkən, təbiətin, yaradanın yaratdığı Urmu gölü varkən, onun ona gələn ırmaqları, çayları, nəhrləri, suların qarşısını alırsan. Nədən? Dedim, İran-Iraq müharibəsindən dönən ittilaat və sipah komandanları dənizin ətrafında olan məhsul verən, verimli topraqları alıblar. Nə əkiblər? Yer almadan, soğandan, bostandan, soğundur. Soğundurdan, almadan, almalıqdan, almalıq əksərən. Və bostan da müxtəlif bostan meyvələri və müxtəlif meyvələr. Kim işlədirlər? Azərbaycanın azından ölən məzlum işçilərin, fəhlələrin xaricədən işlədirlər. Və suhadan alırlar. İki böyük xəsarət qrupları Azərbaycana. Bir, Urmu gölün ətrafında olan topraqları ki, bağ-baxca tarım məhsul yer ediblər, yeri qazıblar, əvvəl 10 metr su verirdi, indi olub 100 metr. Qaz ha qaz yerin suyunu çək. Yaxcı, o su dənizin altıdır. O su dənizin altında olan su sən o çəksən işiyə. İki, o ırmaqlar, o çaylar, o nəhirlər işgərlər Urmu gölünə, onların qabağını kəsmirsən, aparırsan, yeyləvi suvarırsan. Yaxşı, siz burada Urmu gölünü qurudun və onu xəş lazım deyə, ona zəhər verməyin, onu məhv eləməyə çalışmayın, onu qurutmağa çalışmayın, qoyun doğal və təbii yaşamını sürsün. Yaxşı, amma siz deyirəkdə bu millətin büdcəsindən onlar, yüzlər milyard tümən xəşliyin dəryaçıya çitkər, məsnubi yapmaca dəniz və dəryaçıya düzəldin orada. Dəniz yox, dəryaçıya düzəldin orada. Budur. Hər halda, əziz qardaş, dedim sizə o fəaliyyətləri və asaqlarımızla
tanışlıqlarımızı, təmaslarımızı mən ərz edirdim. Tehran'da bu fəaliyyətlər oldu. Gəldim mən Təbrizə, gəldim Təyyib Müdərrisdən müntəqib, yox, Danışqayda Yezəbanhayı xarici Danışqayı Tehran deyə bilir, dostlarımızı atanmasınlar. Bunun tərcüməsi də rahatdır. Yəni, Tehran Üniversitetinin, Tehran Bilim Yurdunun, Yad Dillər Fakültəsinin müavinidim və ustadıydım. Gəldim Təyyib Müdərris, Təlbət Müəllim Danışqahına Təbrizdə, müavin idari maliyyə Danışqah oldum və grup incisi qrupunda ümumi incilisi və dilçili, zəbanşinası. Tərbiyyət müəllimi, tərbiyyət müəllimi Təbriz həman indiki danışqahı Azərbaycan. Mədəni Azərbaycanları odur. Odur, bəli, odur. O zaman danışqahı. Təbrizdən Azərşəhər yolunda olan. Odur, odur. İdari mərkəzi ki, mən var idim. Təbriz Kəməbəndik Yevanda idi. Və çox fakültələri, yəni danışqədələri saxtmanlar indi dəyişiblər o binaları indi dəyişirlər saxtman idarı bir qismətdə olur o, tədris olunan yerlər bəzi yerlər ayrı qismətdə olur təbii o zaman mən deyirəm o zaman əziz və hədəflə mən gəlmişdim borçlu bir 74-75 idi dedim ki kişi Həndə axı, siz Şəhriyarı tədris edin Təbriz danışqanda da, 30 klaslarda, Tehranda Təbrizdə, Şəhriyarın ilər basında adını tədris edin, o bir şeylərini. Elə bu zor oturmuşdum, bizə bir apartman veriblər, Təbrizdə qorparşıda. Oturmuşam bu zirə, çay içirəm, indi siqa çəkmərəm, o zaman bir siqa da yandırmışam. Yox, belə düşünürəm, düşdü adıma, Heydər baba, mərd oğullar doğuşuna. Vətənə və Azərbaycana mərd yiğitlər, mərd oğullar lazımdır. Getdim, adımı yazdırdım. Baxınız, indi mənim rejimlə nə ilgi və irtibatım var? Bu da mühüm bir sualdır, özüm-özümə verirəm. Siz mənim, ey Çehrəqanı, deyirlər ki, sən paşsazda olmuşsan, bazsazda olmuşsan, buzinişdə olmuşsan, pastar olmuşsan, mallı olmuşsan, itilatda olmuşsan, cəbhədə olmuşsan, rejimi qurmuşsan. Bunların nə qədər düzdür? Sən bu rejimlə nə qədər yaxınlığın var idi? Hamısını dedim, biri qaldı. O da budur ki, Təbrizdə İranda bir qanun keçildi. Müharibənin ortalarında. Mən onda Təbriz danışqahına dərs oxuyurdum. O da buyurdu ki, mən müəlliməm də, Amusa Bəhşin rəsmi müəllimiyəm, gəlmişəm, dərs oxuyuram Şəbanədə. Şəbanə, hangi Şəban? Tozif verdim. Qərağaçda Şıx Şəms, Qərəməlikdə Şəhid Həmrah, Təbrizdə Firdosi, Dehqan, Siqət-i İslam ki, Şəhid Əmanı cəhədə oxuyurdular. Hərəsində bir il, neçə ay təmiz edilir. Bir qanun çıxdı. Bunu araşdırmaq olar, dostlarımız araşdırsalar. Amur Səvərişin %20 qarmətləri getməli cipiyyə. Mən də Şəbanədə təmiz edirəm. Əziz Elyar bəy, harada Şəhid Həmrahda? Şəhid Həmrahdayam. Qərağaş və Bahar ortasında bir məhəllədir. Və şahidlərimin yaşı Şəbanədir, üstə, gecə vəqtidir. İşlirlər bula, evlidirlər çoxu. Yaşları 18 ta 50 yaşları var. Və şiddətli müharibə gedir. Mən hangi adı istəyəm, onu da verim ki, gelib araşdıracaqlar. Təbrizdə Xanəsazi məhəlləsi var. Orada Kuyu Fərhəngiyan var. Və biz yazıldıq 10 apart, 10 buluk, hərəsi 5 rahpillə, hər rahpillə 8 ev, hər buluk 40 ev, 10 dana 40-ın 400 apartman müəllimlərə verdilər. Nə cür verdilər? Vamla, borcla verdilər. Əvvəldə biraz ver, sonra ayda bu qədər sən ödəməlisən. Orada mən yaşayıram. Əziz Elyar qardaşım, millətimizin şərəfli İdoğlu, Səddam Təbrizi bombardıman edir. Bilirsiniz, haranı qurdu? Mən biz haradayıq? Ən öndə o futbol meydanına baxan xanəsazının ortasında baxırıq o boş yerə. Böyük bir məhəbbətədir, boşdur. Həyir apartmandır. Bir məhəbbətə var, qabağı futbol. Neçə futbol meydanının böyüklüğündəyir o zaman? Biz oradayıq. Harada 111-ci buluşda nəqş 4-cü təbəqə. Səddam füzəylə ya bombayla vurdu. Bizim yanımızdakı 5 metr, 6 metr fasilə ilə
107. buluşun nəqşiydi. 3 rah pilləsini vurdu. 3-8'in 24 apartmanı məhv elədi. 42 müəllim öldü. 42 bəylərimiz, qadınlarımız, qızlarımız, oğullarımız öldürüldü. Biz ki, evimizi duman basmışdı, şüşələrimiz sınmışdı, çıxdıq eşiyə. Görürəm ki, Hami, mən deyəm, mən sağ qalmışam. Hami külə batıb eləmir, kül tökülər neçə manqal başlarına. Deməkdən bütün evlər məntəqə üzüldü. Getdim, nələri gördüm. Uşaqlar gördüm ki, boğazlarının, xırxırlarının dərisi qalmışdı burada. Baş yox idi. Mən demirəm çox şərəfliyəm, çox qeyrətliyəm, çox cəsuram. Namət deyirəm, məndən münafiqlıq, satqınlıq, ikiyüzlülük, pisizlülük, yalansılıq çıxmaz. Nə danışıram? Gerçəklərdir.